Hoş gördük hürmetli izleyiciler. Müəyyən səbəblərə görə gecikmələr oldu, üzrlü hesab edin. Ümumiyyətlə, layihə haqqında, təlim saati layihəsi haqqında qısa məlumat vermək istərdim. Bildiyiniz kimi, layihəmiz iki etapdan ibarətdir. Hansı ki, birinci yarım saat ərzində isə mövzu haqqında ətraflı məlumat veriləcək. İkinci 15 dəqiqə ərzində isə siz müvafiq suallarınızı ünvanlandıra bilərsiniz. Keçək təlim saatımızın mövzusuna. Mövzumuz ekranda da gördüyünüz kimi pomidor bitkisinin karantin tətbiq edilən virus xəstəlikləri və onlara qarşı mübarizə tədbirlərini əhatə edəcəkdir. Mövzuya keçid almazdan əvvəl istərdim giriş olaraq nəzərinizə çatdırım ki, ümumiyyətlə dünyada pomidor istehsalı hansı səviyyədədir? Gördüyünüz kimi ilk 4 sırada Çin, Hindistan, Amerika Birləşmiş Ştatları və Türkiyə Respublikası, Türkiyə Cumhuriyyəti durur. Və Azərbaycan isə bu sırada 38-ci yerdə yer alır. 502 ton, 502 min ton olmaqla 38-ci sırada yer alır. Lakin ilk dörtlükdə olan bu ölkələrə nəzər salsaq, müəyyən onu deyə bilərik ki, adam başına bir nəfərə pomidor məhsulu 13 kiloqramdan 40 kiloqram arasında dəyişir. Lakin bizim 38-ci yerdə olmağımıza baxmayaraq adam başına 50 kiloqramdan çox məhsul payı düşür. Keçik alaq növbəti slaydımıza. Ümumiyyətlə, bugün pomidor bitkisinin karantin əhəmiyyətli virus xəstəliklərinin çoxluğunu nəzərə alaraq sırf bir virus üzərində müzakirələr aparacağıq. Çünki virus xəstəlikləri həqiqətən də çox geniş müzakirələrə səbəb olan, geniş tədbirləri əhatə edən xəstəliklər olduğundan hamısını birlikdə yəni məlumatlandırmaq biraz qarışıq gələ bilər izləyicilərimizə. Ona görə də bugün sırf pomidor bürünclük virusu haqqında, ingiliscə tomato spotted yield virus haqqında danışacağıq. İlk dəfə 1915-ci ildə Avstraliyada aşkar edilmişdir. Sahib bitkiləri müəyyən tərəvəz bitkiləridir, pomidor, kahır, ümumiyyətlə, dənli bitkilərdən də lobya kimi bitkiləri sirayətləndirmə qabiliyyətinə malikdir. Bundan əlavə digər alaq otlarını da sirayətləndirir. Ekranda gördüyünüz kimi, şəkillərdən gördüyünüz kimi tərə, cimcilim, yunca və sarmaşıq kimlər fəsləsinə aid olan bir çox cinsləri də sirayətləndirə bilir. Bundan əlavə fitosanitar riski haqqında, əvvəlki slayda zəhmət olmasa, virusun fitosanitar riski haqqında qısa məlumat vermək istərdim ki, bu virus nə dərəcədə əhəmiyyətlidir. Təbii ki, pomidor bitkisinin istehlak əhəmiyyətli məhsul olduğunu nəzərə alsaq, fitosanitar riski də olduqca yüksəkdir. Və nəzərə alsaq ki, virusa qarşı kimyəvi mübarizə tədbirləri hər zaman effektli olmur. Ona görə də vektorların yayılma arealının dəqiqləşdirilməsi, onların epidemiologiyası və yaxud da ki, ərazi yerləşdiyi ərazidən asılı olaraq, ətraf mühit amillərindən asılı olaraq müvafiq karantin tədbirlərinin həyata keçirilməsi ilə fitosanitar riskin qarşısı müəyyən dərəcədə azaldıla bilər. Virus ümumiyyətlə A1-A2 siyahısına daxil olan ölkələrdə tədbirlərinə görə dəyişir. Yəni, məsələn, A1 siyahısında olduğu ölkələrdə artıq Avrasiya İqtisadi Birliyinə aid olan ölkələr və yaxud da ki, Türkiyə, Gürcüstan, Bəhreyn, Misir kimi ölkələr məhsulun ixracına daha doğrusu qadağalar qoyur. Lakin virusun A1 siyahısında olduğu ölkələr isə bunlar əsasən əhatə edir EPO ölkələrini bildiyimiz kimi. Bu siyahıda olan ölkələr isə ixal zamanı xüsusi karantin rejimlərinə, fitosanitar tədbirlərə ciddi qaydada əməl etməlidir. Növbəti slaydımıza keçid alaq, zəhmət olmasa. Virus yayılma yolları haqqında çox geniş danışmaq olar. Virus adətən triplər vasitəsilə və yaxud da ki, istixanada olan bambli fəsiləsinə aid olan bombus arıları vasitəsilə də yayıla bilir. Təsdiqlənmişdir ki, araşdırmalara əsasən təsdiqlənmişdir ki, əsasən Franklinella və trips fəsiləsinə aid olan cinslər tərəfindən daha çox yayılma baş verir. Bunlara aiddir qəlb çiçək tripsi, Occidentalis, Trips Palmi və Trips Tabaki növləri daha çox misal çəkmək olar. Çünki yayılmanı çoxluğu sırf bu zərli orqanizmlər təşkil edir və yaxud da ki, müəyyən araşdırmalar nəticəsində müəyyən edilmişdir ki, vektor statusu
Təsdiqlənməyən də növlərdə mövcuddur. Hansı ki, aşağıda siyahıda görə bilərsiniz. Bunlar Triptolavus, Brachyrhinia tenicornis və Streptothrips və Dorsalis növlərini əhatə edir. Ümumiyyətlə, tripslər yayılarkən, virusu daha doğrusu yayarkən, sürfə mərhələsində yaymağa başlayır. Yəni, bitkinin yarpaq, çiçək və digər hissələri ilə qidalanaraq virusu sırf sürfə mərhələsində mənimsəyir və bu inkubasiya dövrü adətən 3-10 gün arası təşkil edir. Gördüyünüz kimi, yetkin fərdlər, əsasən də dişi fərdlər, həyat siklindən də gördüyünüz kimi burada ötürülmə proseduru çox aydın şəkildə qeyd olunmuşdur. Belə ki, dişi fərdlər bitki ilə qidalandıqdan sonra öz yumurtasını qoyur bitkinin hər hansı bir hissəsində və yumurtasını qoyduqdan sonra həmin yumurtadan çıxan sürfələr artıq virusla sirayətlənmiş bitki ilə qidalanaraq bütün həyat sikli boyunca virusu yayma ehtimalını daha da artırır. Ümumiyyətlə, tripslər 25 dərəcə Selsi temperaturda optimal temperaturdur, yəni onlar üçün, onların inkişafı üçün. 35 dərəcə Selsidə isə artıq tripslərin inkişafı dayanır və onların artma əhəmiyyəti getdikcə, yəni daha doğrusu nəslinin məhv olması getdikcə artmağa başlayır 35 dərəcə Selsidə. Bundan əlavə onu da qeyd etmək istərdim ki, əgər istixanadakı yoluxma həddini təyin etmək lazım gələrsə, sırf virus xəstəliklərindən söhbət gedir, onda tripslərin qəhvəyi və qaraya çalan, qəhvəyidən qaraya çalan ekskrementləri bir növ bizim o virusun yoluxma həddini təyin etməkdə köməkçi bir vasitə rolunu daşıyır. Bundan əlavə onu da qeyd etmək istərdim ki, biber və xiyar bitkisi üçün tripslər adətən çiçək və yarpaqlarla qidalanır. Lakin pomidor bitkisi üçün tripsləri demək olmaz ki, onlar çiçək və çiçək tozcuqları ilə qidalanmırlar. Bundan əlavə tripslərin sahib bitkidən və onun eyni sahib bitki olmasına baxmayaraq, ətraf mühit amillərindən də asılı olaraq, bitkidə yerləşmə, paylanma arealı da dəyişir. Pomidor bitkisi üçün bunu qeyd etmək lazımdır ki, pomidor bitkisində tripslər bitkinin adətən üst hissəsində daha çox yayılmağa başlayır. Növbəti slayda keçid alıq, zəhmət olmasa. Simptomlara gəldikdə isə simptomlar çox konkretdir və bəzən qarışdırıla da bilər. Nəyə görə? Çünki bayaq da vurguladığım kimi eyni sahib bitki ola bilər, amma ətraf mühit amilləri və digər səbəblərdən, temperaturdan, iqlim şəraitindən asılı olaraq simptomlar başqa virus əlamətləri ilə qarışdırıla bilər. Lakin ümumilikdə gəldikdə pomidor bürünclük virusunun simptomları bitkinin bütün hissəsini və yaxud da ki, yarpaq və meyvəsində özünü biruzə verir. Elə sahib bitkilər vardır ki, həmin sahib bitkilərdə ümumiyyətlə simptomları müşahidə etmək olmur, hansı ki, bu asimptomatik adlanır, termin olaraq adlandırılır. Meyvələrdə şəkillərdən də gördüyünüz kimi, xüsusilə də bitkinin inkişaf dövrünün sor mərhələsində meyvədə çox güclü sirayətlənmə olur və gördüyünüz sarı, solğun, həlqəvi, mozaik ləkələr şəklində özünü göstərir. Bundan başqa deformasiyalara gətirib çıxarır. Yarpaqda isə xlorotik və nekrotik ləkələrlə özünü biruzə verir. Eyni zamanda meyvədə olduğu kimi mozaik ləkələrlə də müşahidə olunur. Ümumiyyətlə, bitkinin yarpağında nekrotik və xlorotik ləkələr bitkinin sonunda məhv olmasına gətirib çıxarır. Əgər yoluxma mövsüm, daha doğrusu erkən olubsa, daha əvvəldən yoluxma baş veribsə, onda bitki tamamilə inkişafdan dayanaraq solur və məhv olur. Bu zaman artıq virusun yayılmasının qarşısını heç bir şəkildə almaq mümkün olmur. Bundan başqa yarpaqda digər bir əlamətlərlə də müşahidə etmək olar ki, bu virus zamanı, bu virusla yoluxma zamanı yarpaqlarda alt və yaxud da üst tərəfə doğru qıvrılmalar baş verir. Növbəti slaydımıza keçid alaq. Profilaktik tədbirlərdən öncə mən ilk öncə iqtisadi əhəmiyyəti haqqında müəyyən şeyləri vurgulamaq istəyərdim. İqtisadi zərər ümumiyyətlə bütün pomidor bitkisində olan viruslar üçün
kritik səviyyə artıq gəlib çatıb. Nəzərə alsaq ki, məsələn, adicə bugünkü mövzusu olduğu pomidor birincilik virusu 1915-ci ildən Avstraliyada artıq aşkarlanmışdır və bugünə qədər virusa qarşı nə qədər mübarizə tədbirləri aparılsa da effektiv nəticələr əldə edilməmişdir. Müəyyən dərəcədə edilmişdir, amma müəyyən o qədər illərin keçməsinə baxmayaraq mübarizə tədbirlərinin hələ də belə xüsusilə vurğulanması və ciddi nəzarət altına alınması bugün bu problemlərin yenə də davam etməsinə gətirib çıxarırsa, demək ki, məsələ həqiqətən də ciddidir və karantin tədbirləri ciddi qaydada həyata keçirilməlidir. İqtisadi zərərdən ümumiyyətlə vurğulamaq istərdim ki, pomidor bitkisini əhatə edən bütün virus xəstəlikləri sırasında pomidor birincilik virusu ən əhəmiyyətli viruslar arasında 10 sıradan birində yer alır. Yəni bu çox ciddi bir məsələdir. Nəzərə alsaq ki, təkcə pomidor bitki viruslarının il ərzində dünyada vurduğu ziyan 60 milyard dollar dəyərindədir. Buna görə də maksimum diqqətli olmaq, kompleks tədbirləri belə həyata keçirmək lazımdır. Aparılan araşdırmalar onu göstərmişdir ki, Gürcüstanda, Amerika Birləşmiş Ştatlarında çox geniş miqyaslı araşdırmalar aparılmışdır və müəyyən edilmişdir ki, təkcə 2004-cü ildə Amerika Birləşmiş Ştatlarında pomidor birincilik virusunun yalnız bütün bitkisində 17 milyon milyard dollardan çox, üzr istəyirəm, milyon dollardan çox ziyan vurduğu müşahidə edilmişdir. Gürcüstanda isə məsələn 1996-2006-cı illəri əhatə edən araşdırmalar əsasında müəyyən edilmişdir ki, pomidor bitkisinin birincilik virusu 9 milyondan çox məhsul etkisi ilə nəticələnmişdir. Məhsul etkisi sırf bu virus üçün 30-70 üzr istəyirəm 70-100% arasında dəyişir. Ümumiyyətlə məhsul etkisi haqqında məlumatların əldə edilməsi çox belə əlçatan deyil. Nəyə görə? Çünki sahib bitkilər, o bitkinin növü, sortu, iqlim şəraiti, bütün bu amillər bu məlumatların əldə edilməsi üçün çox bəzən çətinliklər yaradır. Buna görə də kompleks tədbirlər görülməlidir ki, maksimum virusun yayılmasının qarşısı alına bilsin. Profilaktik tədbirlərə keçid aldıqda isə ilk öncə onu vurgulamaq istərdim ki, vegetasiya mərhələsində artıq bitkilər nəzarət altına alınmalıdır. Amma nəzarət dedikdə yaddan çıxarmaq lazım deyil ki, nəzarət toxumdan başlayır. Bildiyiniz kimi, müəyyən ədəbiyyatlarda bəlkə də rastlaşmışsınız, bu virusun toxumla yayıldığı təsdiq olunmamışdır. Lakin laboratoriyamızda aparılmış müvafiq tədqiqatlar nəticəsində, laborator analizlər nəticəsində müəyyən olmuşdur ki, pomidorun birincilik virusu da toxumla yayılma qabiliyyətinə malikdir. Buna görə də toxumla yayılan bütün virus xəstəlikləri demək olar ki, eyni profilaktik tədbirləri tələb edir, görülməsini tələb edir. Bundan başqa virusun sahib bitkiləri və yaxud da ki, virusu daşıyan vektor həşəratların arealının dəqiqləşdirilməsi mütləq qaydada vacibdir. Çünki vaxtında görülən tədbir hər zaman öz effektiv nəticəsini verir. Amma virus xəstəliklərindən söhbət gedirsə, nəzərə alsaq ki, kimyəvi mübarizə hər zaman effektiv nəticə vermir. Vektorların arealının tam dəqiqləşdirilməsi bu virusun yayılmasının qarşısını almasına bizdə hər zaman bir atın bizi irəli ata bilər. Alaq otlarına xüsusi ciddi əməl olunmalıdır. Çünki virusla yoluxduğu zaman pomidor bitkisində bəzən simptomlar özünü göstərməyə bilər. Buna görə də alaq bitkilərinə nəzarət xüsusi əhəmiyyət daşıyır. Nəzərə alsaq ki, alaq bitkilərinə nəzarət etdikdə məhsul etkisi 70%-dən 10%-ə qədər endirilə bilir. Virusla yoluxma səviyyəsi aşağı olduqda və yaxud da ki, virus bir neçə bitkidə aşkarlandıqda, xüsusilə də bu mövsümdən əvvəl baş verdikdə, məhsul, sirayətlənmiş məhsullar dərhal sahədən çıxarılmalıdır. Bu profilaktik qaydalar haqqında çox ətraflı danışmaq olar, amma bir mənalı şəkildə həm beynəlxalq təcrübələrə əsaslanaraq, həm öz ənənəvi üsullarımıza əsasən deyə bilərəm ki, məhsul bir mənalı şəkildə yandırılmalı və məhv edilməlidir. İstixana daxilində davamlı müşahidələr və nəzarətin aparılması ən əhəmiyyətli nüanslardandır. Çünki nəyə görə?
Az önce de vurguladığım kimi virüsün bu kadar əsir keçməsinə baxmayaraq, yəni daha doğrusu bu qədər il keçməsinə baxmayaraq hələ də qarşısının alınmaması bir problemdirsə, məlumatların ötürülməsi, müşahidələrin və monitorinqlərin nəticələrinin qeyd olunması çox vacibdir ki, bunlar gələcəkdə sahibkarlara və yaxud da ki, aidiyyatı şəxslərə ötürüləndə hər hansı bir qarışıqlıq yaranmasın. Virustan virusa da çox yəni fərqlər olduğu üçün tədbirlər görülərkən maksimum diqqətli olunmalıdır ki, həmin bu qeydlər və monitorinqin nəticələri müfəttiş və monitorinq aparılan istixana rəhbərlərinin təsdiqi ilə öz əksini tapmalıdır. Növbəti slaytımıza keçək, zəhmət olmasa. Virusun aşkarlanması üçün minimum tələblər vardır. Siz bu tələbləri ümumiyyətlə IPPC-nin Beynəlxalq Bitki Mühafizə Konvensiyasının rəsmi saytında, yuxarıda da qeyd etdiyim kimi, işarə elədiyim kimi, 27 nömrəli standartında və 24-cü əlavəsində ətraflı məlumatlar əldə edə bilərsiniz. Hansı ki, orada diaqnostika zamanı lazım olan bütün seroloji, bioloji və moleküler səviyyədə aparılan bütün diaqnostik metodlar öz əksini tapmışdır. Virusun yayılmasının qarşısını alınmasından əlavə də sıx da diaqnostika zamanı hansı üsullara, hansı tələblərə əməl olunmalıdırsa, o haqda çox geniş danışılır. Bizim özümüzün yəni Aktin'in fitosanitar laboratoriyasında əsasən moleküler səviyyədə yoxlamalar aparılır. Bildiyimiz kimi moleküler səviyyədə yoxlamalar digər yəni bioloji və seroloji testlərə nisbətən çox məsrəfi çox olan və vaxt aparan bir prosedurdur. Ümumiyyətlə, tospovirusların real time PCR vasitəsilə deməli, təyin edilməsi virusun identifikasiyasını təsdiqləməyə bilər. Lakin PCR, real time PCR metodu ilə nəinki tripsin aşkar olub olmamağını, hətta tripsin daxilində virusun hansı daha doğrusu tripsin daxilində virusun olub olmamasını belə təyin edə bilən bir moleküler səviyyədən biz söhbət edirik. Növbəti slayda zəhmət olmasa keçid alaq. Virus təyin edici indikator bitkilər vardır ki, bu indikator bitkilər də xüsusi əhəmiyyət kəsb edir. Ekranda da gördüyünüz kimi cədvəldə həmin indikator bitkilər əsasən solanasi və Balasminasi fəsiləsini əhatə edən cinslərdən ibarətdir və onların simptomları hərəsinin özünə görə uyğun simptomları ilə öz əksini tapmışdır. İndikator bitkilərinin istifadə edilməzdən öncə, inokulyasiya edilməzdən öncə xüsusi məqamlar var ki, diqqətə alınmalıdır. Hansı ki, məsələn, indikator bitkilər qaranlıqda inokulyasiya edilməmişdən öncə 24 saat ərzində qaranlıqda saxlanılmalıdır. Bundan başqa indikator bitkilər toxum mənşəli olmalıdır. Bundan əlavə isə su keçiriciliyi yüksək səviyyədə olan torpaqlarda yetişdirilməlidir. Növbəti slaytımıza keçid alaq, zəhmət olmasın. Vektorların yayılmasının qarşısının alınması prosesi 4 əsas, ümumiyyətlə bu bütün zərər vericilər üçün nəzərdə tutulan prosedurlar, fəaliyyətlərdir. Vektorların da yayılmasının qarşısının alınması sırf bu prosedurları əhatə edir. Birinci gördüyünüz kimi vektorun yayıldığı ərazilərin tam müəyyənləşdirilməsi, müəyyənləşdirildikdən sonra həmin ərazidə təcrid edici və ləğv edici tədbirlərin görülməsi və vektorun aşkarlandığı təqdirdə ləğv edilməsi üçün artıq mübarizə tədbirlərinin sistemləşdirilməsi, kimyəvi mi, bioloji mi, bunların sahədən asılı olaraq dəqiqləşdirilməsi və ən sonunda isə virusun zərərsizləşdirilməsini və yaxud da ki, vektorun zərərsizləşdirilməsinin nə dərəcədə olduğunun yoxlanılmasını əhatə edir. Karantin tədbirləri. Karantin tədbirləri ümumiyyətlə Azərbaycan Respublikasının fitosanitar nəzarət haqqında qanunu əhatə edəcək şəkildə, maksimum dərəcədə diqqətli şəkildə aparılmalıdır.
Bu zaman agentliyə bir növ dəstək olmalıdır. Nə mənada? Əgər sahədə virus aşkarlanıbsa, həmin virusun aşkarlanması haqqında müvafiq məlumatlar ötürülməlidir agentliyə. Məlumatlar ötürüldükdən sonra, məsələn, sahədə şübhəli əlamətlər aşkar olunarsa, yenə də agentliyin müfəttişləri tərəfindən həmin şübhəli əlamətlərin təsdiqinə deməyək də, rəyinə əsasən təklif verilməlidir və ondan sonra artıq Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilərək sınaqdan keçirilməlidir. Nəzərə alsaq ki, bütün pomidor bitkiləri idxal zamanı böyük məhsul itkisinə səbəb olduğu üçün idxal zamanı xüsusi yoxlamalar tələb edir. Buna görə də idxal zamanı laboratoriyamızda sırf bitkinin və yaxud da ki, əkin materiallarının yoxlanılması yüksək səviyyədə həyata keçirilir. Fitosanitar tədbirlərinin yerinə yetirilməsində agentliyin göstəriş və qərarları çox mühüm əhəmiyyət kəsb edir. Sahədən çıxarılan bitki qalıqlarının utilizasiyası üçün agentlik tərəfindən də onun qərarı ilə təsdiqlənmiş xüsusi yerlər ayrılmalıdır ki, həmin yerdə bitki qalıqları tamamilə yandırılaraq bir mənalı şəkildə məhv olunsun. Növbəti slayda zəhmət olmasa keçid alaq. Sanitariya və dezinfeksiya tələbləri hər bir istixanada olmazsa olmaz deyilən nüanslardan biridir. Sanitariya və gigiyenik qaydalara əməl olunmazsa virusun növbəti illərdə yayılma ehtimalı daha çox artırmış oluruq. Buna görə də istixanaların giriş və çıxış qapılarında hər zaman dezinfeksiya bariyerlərinin qoyulması mütləq şərtlərdən biridir. Və yaxud da ki, istixanada fəaliyyət göstərən işçilər maksimum dərəcədə də diqqətli olmalıdırlar. Onların ümumiyyətlə müəssisə tərəfindən həmin şəxslər bütün dezinfeksiya edici məhlullarla, geyim və əlcək, baxıl bu kimi vasitələrlə, bitki mühafizə vasitələri ilə tam təmin olunmalıdırlar. Bundan əlavə isə sahədə çalışan bütün işçilər xüsusi koordinator ayrılmalıdır ki, həmin sahədə çalışan işçiləri nəinki virus xəstəlikləri, ümumiyyətlə bütün zərərvericilər haqqında məlumatlı etsin. Fərq etməz, yəni risk aşağıdır, yüksəkdir. Sahədə çalışan hər bir şəxs öz öhdəliklərini, vəzifələrini bilməyi bacarmalıdır. Bunun üçün də nəzarət tələb olunur. Paramidonun bürünçlük virusu ilə yoluxmuş ərazilərdə Həkim və çoxaltma materialı daimi nəzarət altına alınmalıdır. Bayaq da vurguladığım kimi istixanadakı nəzarət dedikdə əslində müşahidə nəzərdə tutulur. Fikirlərdən başlayır. Lakin əsl nəzarət isə toxumun özündən başlayır ki, bu idxal zamanı da yoxlanılan əsas prosedurları əhatə edir. Budama zamanı istifadə edilən alət və avadanlıqlar da xüsusi qaydada dezinfeksiya edilməlidir. Məsələn, həmin alət və avadanlıqlar istifadə edildikdən sonra 15 dəqiqə ərzində 10%-li məhlulda saxlanılmalıdır. Hansı ki, ağardıcı məhluldur, natrium hipoklorit. Bundan başqa digər məhlulların bir qarışımı ilə də siz bu proseduru həyata keçirə bilərsiniz. 2%-li natrium hidroksidlə, 2%-li formalin məhlulunun qarışığı ilə siz bütün alət və avadanlıqları dezinfeksiya edə bilərsiniz. Toxumlar isə toxumlara gəldikdə bayaq vurguladığım kimi toxumla daşınan virus olması təsdiqlənməsə belə toxumların işlənməsi pomidor bitkisinin virus xəstəlikləri üçün çox vacib amillərdən biridir. Belə ki, toxumlar işlənərkən 2-4 gün ərzində 70 dərəcə Selsi temperaturda saxlanılmalıdır. Bundan əlavə 15 dəqiqə ərzində 10%-li trisodium fosfat məhlulunda islad olmalıdır. Növbəti slaydımıza keçid alaq, zəhmət olmasa. İstixanalara dair tələblər. İstixanalara dair tələblər çox geniş, bu haqda çox geniş danışmaq olar. Konkret onu deyə bilərəm ki, istixanalara dair tələblərdə birincisi bufer zona nəzərə alınmalıdır. Yəni, yoluxmuş sahə ilə sahib bitkilər arasında bu beynəlxalq səviyyədə təsdiqlənmiş bir yanaşmadır ki, 25 metrlik bufer zona mütləq şəkildə təmin olunmalıdır. Bundan əlavə, ilk öncə pomidorun bürünclük virusuna, istər bürünclük olsun, istər digər viruslar olsun,
virusa davamlı ve vektora davamlı sortlardan istifadə edilməlidir. Hansı ki, həmin sortların mən içini burada misal olaraq çəkmişəm. Pomidor bitkisi üçün SW5 sortu, biber bitkisi üçün isə TSW sortlarından istifadə məqsədə uyğundur. Daxil olan bütün əkin materialları virus və tripsdən azad olmalı. Ümumiyyətlə, müəssisəyə daxil olduqda 7 gün karantin nəzarəti altında saxlanılmalıdır. Virus əlamətlərinin 4-5 gün ərzində müşahidə edilməsi artıq o deməkdir ki, virus əkin materiallarının daşınması zamanı artıq yəni onun mövcudluğunun bir təsdiq edici göstəricisidir. Bundan əlavə onu qeyd etmək istərdim ki, virus əlamətləri normalda 10-14 gün arası, ən gecisi 22 gündən sonra müşahidə edilir. Növbəti slaydı zəhmət olmasa. Digər tələblərə isə aiddir burada tripslərin yoxmuş sahədə təmiz sahəyə yaymasının qarşısını alması üçün işçilər açıq rəngli geyimlərdən istifadə etməməlidirlər. Buna xüsusi diqqət edilməlidir. Çünki nəzərə alsaq ki, elə müəssisələr var ki, tək məsələn, pomidor bitkisi yetişdirmir. Pomidor bitkisi yetişdirilən müəssisələrin yaxınlığında mı və yaxud ona bitişik ərazilərdə digər sahib bitkilər də yetişdirilə bilər. Bu zaman bu geyimlərin əsas daşıyıcı mənbə olduğunu xüsusilə vurgulamaq istəyirəm. Müayinə üçün isə laboratoriyaya təqdim edilən bütün nümunələrin təhlili xüsusi qaydalara əsasən yerinə yetirilməlidir. Məsələn, müayinə üçün təqdim edilən hər bir nümunə təhlil edilməzdən əvvəl hər bir nümunə təhlil edilməzdən əvvəl xüsusi qaydalara, sanitar və gigiyenik qaydalara əməl olunaraq dezinfeksiya edilməlidir ki, virusun qarşısını, yaymasının qarşısı maksimum dərəcədə alınsın və eləcə də analizin nəticələrinə maksimum zəmanət versin. Növbəti slayt zəhmət olunsa. Ümumiyyətlə, istixanalardakı temperaturun haqqında düzdür. Ekranda gördüyünüz kimi gecə-gündüz temperaturları müvafiq normada qeyd olunub. Bu, hər bir istixana üçün keçərli temperaturdur. Lakin tripslərin virus daşıyıcı vektor olduğunu nəzərə alsaq, tripslər az öncə də vurguladığım kimi 25 dərəcə Selsiyusda temperaturda, yəni onun üçün optimal bir temperaturdur ki, o inkişaf edə bilsin, populyasiyasını artıra bilsin. Populyasiyanı azaltmaq məqsədi ilə isə kimyəvi və bioloji mübarizə tədbirləri xüsusi rol oynayır. Mən burada temperaturu xüsusi vurgulamaq istəyirdim ki, yəni temperatur gecə və gündüz temperaturu, tamam gecə temperaturu trips üçün normal kimi qəbul edilə bilər. Lakin gündüz temperaturda maksimum minimum o qaçmaları hər zaman tənzimləmək çox çətin məsələdir. Buna görə də tripslərə qarşı kimyəvi və bioloji mübarizə tədbirləri zamanında xüsusi diqqət ayrılmalıdır. Növbəti slayda zəhmət olmasa keçid alaq. Növbəti slayda zəhmət olmasa. Deməli, bioloji mübarizə bir növ kimyəvi mübarizə tədbirlərini əhatə edir, daha doğrusu əvəz edir. Bioloji mübarizə zamanı ekranda da gördüyünüz kimi Asimilis Kukumeris, Suyuski və Degenerans sırf yetkin qərçiçək tripsinin birinci və ikinci mərhələ sürfələrinə qarşı tətbiq olunur. PUP mərhələsində isə hiposapsis miles bioloji agentləri tətbiq olunur. Kimyəvi mübarizə tədbirlərində xüsusi diqqət edilməsi məqamlar var ki, sırf bioloji agentlərin populyasiyasının sayının azalmasına səbəb olmaması üçün bir neçə növ inseksillər vardır ki, novalurun, spinosad, bunlar tətbiq edilərkən maksimum diqqətli olmaq lazımdır. Çünki bu, tamam, bu sistem təsirli inseksillər tətbiq edilərkən hər hansı bir dozanı aşarsa və yaxud da ki, onların uyğunluğu yoxlanılmazsa, həmin bu bioloji agentlərin məhv olması ilə nəticələnə bilər və kimyəvi mübarizəni əvəz edən bu bioloji mübarizə öz effektiv nəticəsini göstərməyə bilər. Ümumiyyətlə, inseksidlərin tətbiqi zamanı intervala da xüsusi diqqət olunmalıdır, nəzər salınmalıdır. Belə ki, hər 5 gündə 2 inseksid tətbiq edilməlidir. Bundan əlavə
insektisit tətbiq edilməlidir və kirləmələr aparılarkən xüsusi kiçik hissəcikli spreylərə üstünlük verilməlidir. Ölçülərini və ekranda gördüyünüz kimi qeyd etmişəm. Daha sonra pestisidlərin sistem təsirli olması mübarizə tədbirinin daha çox effektiv nəticələnməsinə gətirib çıxara bilər. Çünki triplər bəzən çiçək dolucuqlarında izləndiyi üçün, yəni artıq çiçək dolucuqlarında triplərin aşkarlanması insektisid tətbiqinin effektiv olmamasına bir işarədir. Buna görə də triplər çiçək dolucuqlarında aşkar edilməzdən əvvəl artıq kimyəvi mübarizə tədbirlərinə başlanılmalıdır. Ümumilikdə isə kimyəvi mübarizə tədbirləri bir yapışqan tələdə 10 trips aşkarlandıqda artıq kimyəvi mübarizə tədbirlərinə start verilməlidir. Növbəti slayda zəhmət olmasa. Müşahidələrin aparılması zamanı isə çitliklərdə çitlinin ilk çıxışından başlayaraq vektorun sürfə və yumurtalarına dair yoxlamalar aparılmalıdır və bu yoxlamalar monitorinqlərin qeydiyyatı jurnalında öz əksini tapmalıdır ki, növbəti dəvə hər hansı bir nəzərə alınacaq nüanslar olarsa mübarizə tədbirləri zamanı öz effektiv nəticəsini göstərə bilsin və çitilxanalar istixanaya daşınılan zaman qapalı nəqliyyat vasitələrində daşınmalıdır ki, maksimum virusun yayılmasının qarşısı təmin olunsun. Növbəti slayt zəhmət olmasa. Növbəti slayt. Məlumatların ötürülməsi proseduru da çox mühüm prosedurlardan biridir. Məlumatları ötürülərkən az öncə də vurguladığım kimi virusun ən azından yayılmasının qarşısını azaldılmasının qarşısını, daha doğrusu yayılmasının qarşısını alır və azaldılmasına kömək edir. Müvafiq qədər zərərsizləşdirilməsinə çox böyük imkanlar yaradır və məlumatların ötürülməsi informasiyalar problem haqqında məlumatlıq səviyyəsini yüksəlməsinə gətirib çıxara bilir. Növbəti slayda zəhmət olmasın. Hüquqi və fiziki şəxslərin öhdəlikləri əslində fitosanitar və karantin tədbirlərini sadalayarkən birbaşa bu haqda da məlumat verdim. Amma qısacası demək istərdim ki, virusun təmizlənməsi və yaxud da ki, zərərsizləşdirilməsi məqsədi ilə tədbirlər fitosanitar qanun çərçivəsində görülməlidir və əlavə işçi qüvvəsinin olması da burada mühüm əhəmiyyət daşıyır. Bundan sonra agentliyin qərar və göstərişləri mütləq şəkildə öz əksini tapmalıdır ki, bir daha çox daha effektiv nəticələr əldə olunsun. Növbəti saatimizdə saxlanma anbarlarına dair tələblər olacaq. Zəhmət olmasa bir də çevirərdiniz. Saxlanma anbarlarında və çeşidləmə yerlərində xüsusi nəzarət tədbirləri görülməlidir. Xüsusi ləqablaşdırma proseduru xloru ilə sterilizasiya edilmiş müəssisələrdə aparılmalıdır. Qablaşdırma prosedurları zamanı 15 nömrəli taxta qablaşdırma standartına xüsusi o standartın tələblərinə xüsusi diqqət yetirilməlidir. Bundan əlavə isə məhsul saxlama anbarları və çeşidləmə yerlərində feromon tələlərinin quraşdırılması mühüm əhəmiyyət kəsb edir. Zəhmət olmasa növbəti slayt. Bitti, səhv etmirəmsə. Plantların idarə edilməsi isə ən əsas məsələlərdən biridir. Çünki məhsul yığımı artıq bitdi, sahə təmizlənməlidir, dezinfeksiya olunmalıdır və plantların idarə edilməsi də burada xüsusi nüanslar var ki, diqqət olunmalıdır. Sahədən çıxarılan bitki qalıqları xüsusi nəzərdə tutulmuş yerlərdə məhv edilməli, yandırılaraq məhv edilməlidir. Sahədə həmin o bitkilər kənarlaşdırılarkən xüsusi torbalar keçirilərək və ağzı bağlı konteynerlərdə məhv edilməlidir. Bu qədər. Keçidalaq sizin suallarınızı gözləyirəm. Keçid alıram suallara. Demək, birinci sual belədir. Pomidor bitkisinin xəstəliklərinə qarşı mövcud olan ən effektiv mübarizə üsulu hansı hesab olunur? Az öncə də vurguladığım kimi, virus xəstəliklərinə mübarizə tədbirlərində heç cür halda konkret demək olmaz ki, bu üsul daha effektivdir. Yəni, bunlar bir-birindən asılı, zəncirvari asılı olan bir üsul olduğu üçün hər zaman diqqət olunması əsas məqamlar karantin, daha doğrusu fitosanitar tədbirlərə düzgün qaydada əməl edilməlidir. Məsələn, bayaq da vurguladığım kimi, kimyəvi mübarizə tədbirlərinə gec başlanılarsa,
və yaxud da ki, kimyəvi mübarizə tədbirlərində insektisidlərin tətbiqi düzgün qaydada aparılmazsa, onların uyğunluğu yoxlanılmazsa, o zaman heç bioloji nəzarət də öz effektiv nəticəsini göstərməyəcəkdir. Yəni, maksimum dərəcədə diqqətli olmaq lazımdır ki, hər bir üsul bir-birindən müvafiq qaydada öz balansını qoruyub saxlaya bilsin. Və yaxud da belə bir misal çəkə bilərəm ki, kimyəvi mübarizə tədbirləri zamanı tutaq ki, tam vaxtında başlanılıb, amma düzgün insektisid seçilməyib. Bu zamanda əks təsirlər ola bilər, yarana bilər, hansı ki, virusun yayılmasından əlavə də digər problemlərlə nəticələnə bilər. Ümumiyyətlə, əlavə xərc ilə nəticələnə bilər ki, əlavə əziyyət çəkildi, bu qədər xərc çəkildi, amma heç bir effektiv nəticəsi olmadı. Ümumiyyətlə, bu bütün xəstəliklər üçün şamil olunan bir haldır. Digər məsələdə isə biz uyğunluq deyəndə nəyi nəzərdə tuturuq? Uyğunluq compatibility termini, yəni insektisidlərlə bioloji agentlərin, genələrin, yırtıcı genələrin uyğunluğu deməkdir ki, baxmaq lazımdır. Bu insektisidi mən tətbiq edirəm. O nə dərəcədə mənim bioloji mübarizə agentlərini istifadə etdiyim zaman həmin agentlərə öz təsirini, mənfi ya müsbət təsirini göstərəcək. Bax, bu kimi amillər mütləq şəkildə nəzərə alınmalıdır. Peki, dalaq növbəti sualımıza. Əgər təsərrüfatda virus xəstəliyi aşkarlanıbsa, bitki çıxdaş olmaqla təhlükə sovuşa bilir, yoxsa virus bir neçə il həyatlılıq qabiliyyətini saxlayır, növbəti ildə təsərrüfata ziyan vura bilər? Bu, təkcə pomidorun bürünçlük virusu üçün deyil, ümumilikdə belə cavablandıra bilərəm ki, pomidor bitkisinin virus xəstəlikləri bir neçə il həyatilik qabiliyyətinə malikdir. Bəli, biz yaxın zamanlarda ümumiyyətlə agentlik tərəfindən, akti tərəfindən hazırlayırdıq ki, xüsusi protokollar, tələblər təyin olunsun. Tutaq ki, müəssisədə virus aşkarlanıb və kifayət qədər məhsul etkisi olacaq. Bunun qarşısını necə almaq olar? Bunun üçün sırf burada bu virusların həyatı qabiliyyətlilik, daha doğrusu xüsusiyyəti nəzərə alınmaqla emala verilməsi ilə nəticələndi. Yəni, agentliyin də qərarı olmaqla rəsmi qaydada virusla sirayətlənmiş pomidor bitkisi emal edilə bilər. Və burada da nəzərə almalıdır ki, birinci müəssisədə, birinci istehsal yerində artıq virusun həyatı qabiliyyəti var və emala verilirsə, bu nə dərəcədə yayılacaq? Emala verildikdə xüsusi şərtlər var ki, temperaturun artırılması, orada ümumiyyətlə bu kimi şərtlərin yerinə yetirilməsi virusun denaturasiyası ilə nəticələnir. Buna görə də emal təsdiq edilmiş bir hala gəlmişdir. Qısacası, virusların, pomidor bitkisinin bütün viruslarının həyatı qabiliyyətliyi çoxdur. Bu, ümumiyyətlə, zəncirvari bir prosedur olduğu üçün müəssisəyə çitil daxil olduğu gündən məhsul yığımının sonuna qədər aparılan prosedurlardan, mübarizə üsullarından çox asılı olan bir şeydir ki, nə qədər həyatilik qabiliyyəti nə qədər yüksəkdir və yaxud aşağıdır. Növbəti slayd, suala keçid alıram. Xəstəliklərə qarşı hər mövsümün sonunda istixana və şitiliklərdə hansı zəruri tədbirlərin aparılması daha effektiv ola bilər? Hər mövsümün sonunda. İstixana və şitiliklərdə zəruri tədbirlər ondan ibarət ola bilər ki, şitiliklər daxil olduqda xüsusi qaydada monitoring aparılsın, 7 gün karantin tətbiq olunaraq bütün bitkilər təcrid olunsun və xüsusi yoxlamalardan sonra müəyyən olunsun ki, həqiqətən də bu çitillərdə və yaxud da ki, istixanada virusun yayılma ehtimalı belə deyək ki, yoxdur. Çünki 100% qarantin vermək olmaz ki, orada virus yoxdur. Ola bilər ki, siz karantin tədbirlərini həyata keçirirsiniz, 7 gün təcrid və ləğv edici tədbirlər həyata keçirirsiniz, lakin 4-cü, 5-ci gündə artıq virus əlamətləri özünü göstərməyə başlayır və bu da ona işarədir ki, artıq virus əkin materialları ilə daşınma zamanı həmin əkin materiallarında mövcud olub. Növbəti sual. Virus mənşəli xəstəliklərin ilkin simptomları nələrdir? Virus mənşəli xəstəliklərin simptomları
Təkcə bir virusa görə də çox fərqlidir. Ola bilər ki, eyni sahib bitkidə virusun əsas əlamətlərini göstərməsin, başqa əlamətlərlə virusa versin və ümumi virus xəstəliklərdə nəzərə alındıqda çox müxtəliflik, yəni çox dəyişkənlik müşahidə olunur. Virus xəstəliklərinin əsas əlamətləri təbii ki, meyvələrdə deformasiya uğraması ilə nəticələnir. Yarpaqlarda çox hallarda mikrotik lezyonların və yaxud da ki, xlorotik ləkələrin biruzə verməsi ilə nəticələnir. Ümumilikdə isə yayılma, yoluxma daha doğrusu çox olduqda bitkinin tamamilə inkişafdan qalması və məhv olması ilə nəticələnir. Çox sağ olun, təşəkkür edirəm.